Salam Ermet izleyiciler, sabahınız hayırlı olsun. İyul ayının 21'inde hayatımızdan görüntüler. Her şeysin müqəddəs Qurban Bayramını təbrik edirik. Ay, niye sus pus kaldın? Dondun ağa. Deyəsən yorulmuşsun. 4-5 gündür yeni videolar çəkmirik. Ancaq qoyun növbəsindən olan 9 videomuzu ancaq paylaşdıq. 20 GB-dan artıq bir resurs oydu, onu yüklədik kanalımızın səhifəsinə. Bugün səhərdən qalxdıq, tutları sırpalıyıq. Çox da erkən qalxmadıq. Həmişə sana 8-də bitirirdik. 2 tut çırpışıq, 8-də geçib. Ay, niyə tezdən durmursan? Niyə işləmək istəmirsən? Bugün bayramdır. Düzdür, bayramdır. Ancaq kətciyə nə bayram? Kətcinin nə altısı, nə bazarı var. Hər gün işləməlidir. Bayram ancaq qaranlıq düşəndən işıqlanana qədərdir. Nə yatdın odur. Bayramda səhər durmasan inəyi örüşə apara bilməzsən. Dövrədə qalbaj qalacaq. Bizim üçün bayramdır, inəklər üçün də bayram, ota getdikləri vaxt. Ayhan, bağın yarısını sən bitəsin. Artıq bitirməlidir. Biraz bişmişəm dünən səhər-səhər. İşimiz bir deyil, iki deyil. 10-15-i qatışdırırıq bir-birinə. Cahot bitirik, turt çırpırıq, sus varırıq. Alaq eləyib, gilanlar yığırıq. Qurmuş meyvələri beşlik eləyirik. Say-say bitməz. Qul nəsimi deyib, gah çıxaram göy üzünə, seyr edərəm aləmi. Cahinərəm yer üzünə, seyr edər aləm məni. Bakınca bağımızda gəzişək. Sən bəzi şeyləri izah elə. Mən də çəkim, gəl. Kərdlərimiz haqqında məlumat verək, şüüddür. Xiyar pomidor bağlayanda, hər balon başına da bundan bir parça qoymalısan, dadı yaxşı olsun. Aşağı şəhərdimiz Petruşka. Heç öz pəncərimiz deyil, o Petruşka. Piotrla bağlıdır deyəsən. Piotr pəncəri. Soğan özümüzünküdür, adda budda çıxıb. Soğan şəhərdimiz olmur ki, olmur. Biri bu, kirpeşdi. O birin də axşam yenə kirpeşib. 4-5 dəfə əymişik. Kosanın saqqalı kimi hər yerdə bir ikisi var. Elə deyirəm, kosa məndən küsməz. Şərdi küləmiş yaxsı olmasa da, şah pəncərlər əladır. Buranı şumladıq nəsə ki, əhməmişik. Şah pəncərlər də böyüyüb toxumlayıblar. Bunların toxumları yayılsa, kökün kəsmək olmayacaq. Bizdə əsas alaq otları, şah pəncəri onluca, aran kətlərində isə çayırdır. Bizdə də çayır var, çayır ilə çox yayılmır. Kökü dərin olur, onun kökün kəsmək çox çəsindir, gələk belliyib seçəsən. Heç yaxşı olmadı şərdi küləmiz. Aprel ayından pomidor şitillərini vurduq yerə, nə qədər qurt vurdu, dəyişdik. Yenə yaxşı olmadı, günəşin radiyasiyası yandırıb yaxdı. Sondan alıb gətirdiyimiz şitillər biraz babatdır, axırıncı 2-3 arx sabir dizədən almışdıq. Bazardan aldıqlarımız Krasnodar yerli növlər məhv oldu, getdi. Saralan saralıb, saralmayanda üstündə 1-2 pomidor, o da büzüşüb. Buradakı tağ da ölübdü. Üstündə 3 pomidoru güya qızarıbdı. Şəriyyətin tamam eləyir ki, mən də bir ömür yaşadım. Ancaq sizə barımı vermədim.
Hər kəs Kərdəşülədən narazıdır. Deyirlər, maç da yaxşı dökmür. Tək-tək çiçəkləri var. Havalar çox isti geçir. Kərdimizin ortasına düşən bir şüyüd. Ona da toxunmamışıq, böyüyüb, qol qanad atıb. Tək olanda necə şaxələnir. Sıx olanda bir-birinə imkan vermirlər. Badımzanlarımız hələ tökməyiblər. Bibarlarımız da var. Azıdır, zəhər kimi. Xiyarların tağlarına da günəş təsir eləyib. Xallanıblar, ləkələniblər. Yerli xiyarlarımız o qədər yaxşı olmadı. Neçə dəfə etdiyik, qarışqa daşıdı, toxum puç oldu, nədirsə. Heç tutdura bilmədik, bəlkə də ildəndir. Elə ilə olur, hara toxum atırsan göyərir. Elə ilə olur, nə qədər nazın çəksən göyərdə bilmirsən. Burada da bir çuxur asılıb, donuzlardan qutardıq. Kirpilər indi həyəti işğal ediblər. Yeri xiyardır. Yaşılları da var, ağları da bağlayanda balında yaxşı görsənir. Yerli sağlarımız azdır, sayının 15-20-si ancaq göyərib. Hava vurmasa onlar da bizə bəs eləyər. Sağa sıxan yaşıl lobyalar, maşlar da bizim quru maş ehtiyacımı təmizən eləyəcək, ancaq onlar da yaxşı sövmürlər, gözləyək. Gecələr uzansın, şeyh gəlsin, ondan sonra tökəcəklər. Bir neçə dəfə elə olub, gələnmişik, sonra o qədər maşı olub ki, yığıb-yığışdırmaqla qutarmayıb. Əsərimizin qəhrəmanı Zezmin bir kənarında yatıb. Dalıb xəyallara, tutu toplamışıq Zezmin bir tərəfinə. Aparıb vərəzəndə sərəcəyi, bir qismində sərmişik, digər tutun dibinə. Onu da mən çırpışam. Ayhan qabulları topla. Bu bağımızda olan 5 tutdan ikisində meyvə hələ ki, yaxşıdır, gurdur. 1-2 dəfədə çırpaq olar. 3 dənəsi haqqında onu demək olmaz. Ağaclar da müxtəlifdir. Nəhayətdə ikisi barı, üçü barsız. Başqalarına zalaq eləyəndə barı tutlardan aparıb göz peyvəsdə eləmək lazımdır. Hələ tutların üstündə var, naumid deyib, naumid deyil, bir qismi yaş, bir qismi saralıb məşməşidir, belə isti havalarda tut üstündə quruyur. Avqust ayında dezim atıb çırpırsan, əgər tuta vaxta qalsa dezimdə hamısı yarı qurmuş vəziyyətdə olur. Bu il alçalar da doludur. 2015-də belə doluydu. Çırpıb hamısını pörtləmişdi. 3 kisə, çox vidda alça deyil. Ancaq haçda daşda yaxşı olur. Bir dənə də qurdu olmur bu alçaların içində. Elə alçalar qurtdudur. Onu da pörtləyib bazara satdılar. Üzü xoş. Hamının xoşuna gəlir, alır. Doludur, dolu. Əriyalı alça deyirlər buna. Alçaların növü çoxdur. Ayhan, tez-tez yıx. Tez-tez yıx, isti düşdü. Günahın biri səndədir, biri məndə. Mən tez dursam, sən də tez durarsan.
Mən durandan bir saat sonra durmalısan sen. İş yavaşladırsan. Havalar çok isti geçir. İsti adamı yorur. Günün heç bir işinle məşğul olmasaq da yorgun hissedir adam özün. Sağ olun, hörmətli izləyicilər. Bağımızdan da bu görüntülər. Hər kəsin Qurban Bayramını bir daha təbrik edəcəm. İzləyicilərin, qohumların, bütün dünya müsəlmanlarının salamat qalın.